Ay, belə axşamınız xeyirli olsun. Necəsiz, nə var, nə yox? Var olasız. Heç belə... Bax, bu qurban bayramıdır bugün. Bax, nədir? Bax, belə. Deyirəm, necəsiz? Bir nəfərdən səs gəldi ki, yaxşıyam. Yox, təkrar soruşuram. Necəsiz, nə var, nə yox? Ay, bax belə, bu başqa məsələ. Üzün gülür, bəhmən, nə olub? Aha, gecədən pulları sayıb bitirə bilməmsən deyəsən. Yağısında sunkansın da sizlə sayacağım. Nə qədər? Sizlə sayacağım yağısında. Niyə, mən nə, bu xatırəm, mən mühasibatlıq işləyirəm. Siz bizim böyüyümüzsünüz, da ona görə. Estağfurullah. Sən də bir qoyunu yeyib oturanlar oxşursan, ay. Təbrik eləyirəm, hamını, müsəlman bayramını təbrik eləyirəm. Var olasan, əzizim. Bütün elə əməkdaşları salamlayıram. Ritim, vur, bilək ki, salamladın. Qurban bayramların mübarək olsun. Amin, inşallah, kəsilən qurbanlar qəbul olunsun. Allah sizi var eləsin. Bir ritim gəlsin. Ana saxla. Başladılar bitirə bilmirlər. Bala sən nə tərsən? Əliyəm mən. Mən Xəzərə gələndə həmişə əl olur. Deyir mən Xəzərə gələndə həmişə əl oluram. Bəli, Xəzərə gələndə, Xəzərə baxanda, Xəzərdə üzəndə həmişə insan özünü yaxşı hiss edir. Çünki bura öz ölkəmizdir, Azərbaycanımızdır, doğma Bakımızdır və axşamınız xeyirli olsun bütün insanlar, gözəl tamaşaçılar, Xəzər axşamına baxanlar və əlbəttə bayramınızı ürəkdən-ürəkdən təbrik edirəm. Bütün Xəzər kollektivini, bütün elə Xəzər axşamı verilişinin heyətini ürəkdən təbrik edirəm, bir də özümü təbrik edirəm. Bəli. Hə, deyir, indi qonaqların deyir, gəlmə vaxtıdır. Kim gəlir bura? Pərviz bülbülə gəlir. Yadımdadır dəyərdin, qurban olum sənin qəlbinə. Dəyərdin də dərdini, dərman olum sənin dərdinə. İndi gəl gör dərdimə, dərmanın neylər neyləməz. Ey dəyərdin bir adəm, heç bir adəmə zülm eyləmə. Madəm zülm eyləməz adəm, adəm, madəm. Bəs nə üçün, nə üçün mənə zülm eləyirsən, də madəm. Madəm zülm eyləməz adəm, adəm, madəm. Bəs nə üçün, nə üçün mənə zülm eləyirsən, də madəm. Yadımdadır dəyərdin, qurban olum sənin qəlbinə. Dəyərdin də dərdini, dərman olum sənin dərdinə. İndi gəl gör dərdimə, dərmanın neylər neyləməz. Ey dəyərdin bir adəm, heç bir adəmə zülm eyləməz. Madəm zülm eyləməz adəmə. Mahnısı ilə. Xoş gəlmişsiniz. Şığı yandı zalım.
Xoş gördü. Abi şey oldu. Xoş gördü. Necə Səməd abi? Şalaşı da salamlayıram. Bütün tamaşaçılarınızı salamlayıram. Hər birinizi Qurban Bayramı münasibətilə təbrik edirəm. Allah bütün kəsdiyiniz qurbanları qəbul eləsin. Aha. Bu dəqiqə bizdə məsəl üçün Məkkə ziyarətində, Həcc ziyarətində olanlarımız da var. Bəli, Allah ziyarətlərini qəbul eləsin, qurbanlarını qəbul eləsin. Düzdür. Allah bütün xalqımızı xətadan, bəladan qorusun həmişə. Çox sağ ol, Pərviz. Xoş gəlmisən. Ürəyin harda istəyir əyləş. Özümüzündür. Burada, orada. Beləliklə, Pərviz Bülbülə burada. Yəni, elə bilməyin, mənimlə duetlər oxuyacaq. İndi birincisini belə klip formasında təqdim etdik. Bilmək olmaz, bəlkə sonradan nəsə iş birliyi qurduq. Hə, hər şey ola bilər. Ola bilər, ola bilər, ola bilər. Ay, sağ ol. Qafiyə səninlə, meyxana məndən. Ola bilər. Tərsinə də ola bilər. Gül sizdən, güldan bizdən. Hə, yaşı saxla görək. Zər sizdən, zərgər bizdən. Bəzən deyirlər, sponsor... biraz bizə kişi xeylarları... Bundan istifadə eləmək istəyirsə, qoy da yerinə, danışırsan da. İnansan ki... Öyrəşmirsən, qoy onu. İstəmiş, deyirəm ki, ikinci qonağıma. Gəl onda oturaq burada, teta tet danışaq, qoyuram bura. Bax, həmişə deyirik ki, nədənsə biraz kəm başa düşürük. Deyəndə ki, sponsorun var, deyirsən ki, sənə demirəm ha, ümumiyyətlə. Mən kişiyəm, mənim sponsorum olacaq. Onun üçün demirik ki, yaradıcılıq üçün, verilişlər üçün, nə bilim, konsertlər üçün, layihələr üçün. Niyə biz hər şeyi xanımlara yozuruq, xanımlar tərəfi? Öz xanımların sponsoru olur. Niyə? Bütün dünya ulduzlarının, hətta aktyorların belə yanında o cür təşkilatçılar, sponsorlar var. Bizdə kişi xeylaqlarına biraz belə-belə şey eləyəndə niyə pis baxırlar ki ona? Mən məsəl üçün o nöqtəyi nəzərdə tuturam ki, lazımdır. Niyə istəmirsən layihələr olsun? Bizdə ümumiyyətlə hər şeyin yeri biraz səhv ki, məsələn sponsordur, menedjerdir, prodüserdir. Bizimkilər hələ bunun tam fərqinə varmıyıblar bunlar nə deməkdir. Məsəl üçün bizdə müəyyən adamlar edirəm, Lətfəsə yaxşılarını ərək. Elə bilər ki, prodüser gedib elə toyda flaşqanora mahnı qoyan deməkdir. Elə bilər ki, sponsor tək başına sənə pul buraxır, üzr istəyirəm ifadəmə görə, görə sənə yəli xəzəyini eləyir, yox o deməkdir. O deyil, bəli. Bunlar hamısı ayrı-ayrı şeylərdir. O ki, qaldı onları xanımlara yozmağa, onu da yəqin o tipaj adamlar... O cür nə, o diri adı çıxınca canı çıxsın məsələsi var, elə olub. Bugünləri müəyyən, bax sizin verilişin sponsoru var, müəyyən komandalar var ki, elə kişi heyətidir komandalar, sponsorları var. Bugün və hansısa bir şirkət, hansısa firma durub çək, məsəl üçün Pərviz Bülbüləyə sponsorluq edirəm, böyük bir layihə qursun, nəsə klip çəksin. Nə var ki orada? Çox yaxşıdır. Yəni biz biraz onları qarışdırıb bilmirik də, fərqinə varmırıq. Aha, gözəlimiz gəldi. Sən mənim canım, gəl. Bəh, 100% tıxacda qalıb qızımız. Bax, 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 bax. Tıxac burada deyə, o nə deyək? Tıxac burada deyə, hələ buradakı tıxacdan xəbəri yoxdur. Gözəl bir xanım gəlir. Əslində, mən həmişə deyirəm ki, bu insanların ikisini bir yerdə təsəvvür etməmək mümkün deyil. Hətta deyəndə ki... Hələ, bax, sənin dilimin bəlasına düşmüşük. Yox, yox, yox. Sən elədin, elə. Duet ortağı var ki... Mənim üçün çox vaxt deyirəm ki, onlar oxumasalar da olar, yadıma da düşməz. Amma Pərviz və Türkan deyəndə bilirsən ki, burada artıq iş var, həqiqətən. Bilsiniz necədir, hərdən dilərik ki, biri-birinə yaraşır. O dəqiqə başqa yerə yozular. Mən işi deyirəm yaraşır, mahnıları, səs tonunuz, janrlarınız, sənin ona mimikaların, onun sənə cavabı. Mən bunu yaraşdırıram. Amma kim nəyə necə yozur, o mənə qəti maraqlı deyil. Beləliklə, Türkan gəlir. Və bir şey deyim, bugün müzakirə edirdik və Türkan toyu idarə etməkdə birinci yerə çıxdı. Hələ bunu da danışacağım. Beləliklə, Türkan Vərizadə gəlsin! Tükenmez tüken.
maşallah. Türkan hoş gelmişsin. Canım. Eşk adamı. Kim canım yazıp bu güzel eserimizi? İlk önce salamlayıram sizi, musikçilerimizi ve Pervizi. Tamaşaçılarımızı salamlayıram. Hoş gördük. Akşamımız xeyir olsun deyirəm. Bu mahnının aslında ərsəyə gəlməyində özüm səbəbkaram. Çünkü özüm sifariş eləmişəm ki, bu tərzdə mənə mahnı yazsın İlkin Həsən. Xəyal Hüseyində çox sağ olsun gözəl kadrlar verdi bizim üçün və rejissor Xəyal Hüseynindir. Sözləri də ki Elçin Məhərəmov, o da eşq adamıdır. Komanda doğrudan da son zamanlar bir neçə mahnım var ki, onlar xitdi. Bir ilin içində demək olar ki bir neçə mahnı çıxartdıq ki onlar xitdi və onların səbəbkarları da demək olar ki mənim dostlarım da bizim bir komandamızdır. Elçindir, Məhərəmov, İlkin Həsən və Xəyal Hüseyin, elə aranjmanda İlkin Həsənə aiddir. Təşəkkür edirəm. Mən təşəkkür edirəm. Sərdən baxıram, elə bir qulağım səndə, bir qulağındır, sənin qulağı da gözüm. Bu ağır sənin, bax bu belə deyək, qulağının dəliyinə. Bu əslində ağırdır və mən qulağımın dəliyi demək olar ki, artıq yoxa çıxır. Məndə heç yoxdur. Gözləyirəm, məzuniyyətə çıxanmasa bunları bərpa edirəm. Mən də gedəcəm inşallah ki, bərpa eləməyə mən də gedəcəm. Amma deyir, səhnə qurban tələb edir, yəni bu sənəti. Ona görə məcbur gözəl görsənmək üçün. Qurban bayramın da mübarək. Çox sağ olun, sizinlə bayram. Gəl əyləş. Bax, Türkən gəldi burada. Hiss eləməmsiniz, arıqlamışam biraz. Sən eləmiş arıq idin də. Yox, biraz sizin keçən dəfə verilişə gələndə mən... Neçə kilo atmışsan? Köküydüm. Mən sən arıq görmüşsün. Haradasa bir, mənə elə gəl ki, bir 3-4 kilo arıqlamışam. Diyetdə mi, yoxsa idman da nədir? Yox, əslində vaxtım olmadı çox yemək yeməyə bu aralar, işlə əlaqəli. Ona görə arıqladım. Bura yaxınlaşdın. Mən eş qadınıyam. Nə dedin ona qız çıxdı getdi dəzən? Bilmədim, valla öz də nə dedin. Nə dedin? Bilsən ki, gözdən heç nə çıxdı. Nə dedin? Dedin çıxdı. Dedim getdi də. Gedəcəksən mənlə. Dedim sən eş qadamı deyirsən, bizim adamsan. Eş qadamı deyirsən. Bəli, iki gözəl dost, iki gözəl sənət yoldaşı. Düşmən yox. Düşmən niyə olursunuz? Arada dalaşıb. Arada evdə bacıyla dalaşıb. Arada zarafat eləyək. Yəni eləyə yaradı zarafat. Amma bunu doğrudan da qeyd eləmək lazımdır ki, biz duet ortağı olaraq birincilərdənik. Bəli. Çox sevilirik. Çox. Və fikirləşirəm ki, bugün bizim yeni mahnımız, duetimiz ərsəyə gəlsə, inşallah ki, hazırlaşırıq. Aha. Yəni, o danışılan bəzi söz-söhbətlər var ki, biz trendi, biz bir nömrəyik, onlar hər biri yığışdırılacaq. Çünki Pərviz Bülbülə və Türkən Bəzadə deyiləndə doğrudan da gözəl duet yada düşür, sevilən duetlər yada düşür. Mən əslində istəmirdim ki, özümüz haqqında danışım, amma fikirləşim ki, artıq özümüz haqqında danışmağın zamanıdır. Bu tərif deyil, doğrudur. Heç kim səni tərifləməyəcək. Bu tərif deyil, amma doğrudur yəni ki, bəzilərinə pis təsir eləyə bilər, bəzilərini haradasa qıcıqlandıra bilər, amma bu danılmaz bir faktdır ki, Pərviz Bülbülə və Türkən Bəzadə duetləri bir nömrədir. Çünki harasa bir toya, tədbirə gedəndə görürsən ki, özləri yoxdur, başqa indi müğənnidir. Amma ikisinin dueti gedir. Deyirəm, necə olur? Bu dueti istəyən insan özdə bir neçə dəfə yox, bir neçə, belə deyir, bir dəfə yox. Bir neçə dəfə o mahnılar gedir. Deyirəm, ay, balam, da bu müğənniyə pul verincə çağırın uşaqları canlı-canlı oxusun. Hətta olub ki, biz Türkanla bir neçə məclisdə olmuşuq. Məhz sənin duetivi istəyiblər, bağışlayasınız da, yəni mən ağzımı açıb yummalı olmuşam, demişəm, el arasında mənə Pərviz Bülbülə deyirlər. Sənin yerinə Pərviz, məsələt qalmayıb. Belə şeylər də olur, neyini? Allah xoş olsun. Yəni ki, onu vəziyyətdən çıxartmaq istəmişəm ki, yəni burada bir boşluq olmasın. Həzəm sən əsə olub, yoxsa elə? Yox, əşi, qəfi qırış. Türkanı yanında oldum və salamda. Gördüm, sənin səsin gəlir, başladım, dedim el arasında mənə Pərviz Bülbülə deyirlər. Bu olmasa, əsə asıb. Dedi, səsin kəsilməsin. Səsin kəsilməsin, heç olmasa. Pərviz, sənin gözəl qəzəlləri, şeiriyyatın var. Bu havanı bir dəyiş. Onda Türkan oxusun nəsə bir, nəsə ifa eləsin. Bir vaxt, bir vaxt,
ayrılığı təsvir edərdin. Bir vaxt ayrılığı təsvir edərdin, indi ayrılmışıq. Təsvir edirsən? Bir vaxt görüşümə gəlib gedərdin, indi yuxularıma gəlib gedirsən. Bir vaxt mən sənindim, sən mənim tənim. İndi o barədə düşünməyirsən. Bir vaxt gözlərimdən öpərdim mənim. İndi gözlərimə görünməyirsən. Bir vaxt bizi görən ayrı bilməzdi. Yaxşı, indi bizi görən nə fikirləşər? Bir vaxt aramızdan su da keçməzdi. İndi aramızda dağlar, dəryalar yerləşər. Aman ayrılıq, yaman ayrılıq. Aman ayrılık, yaman ayrılık. Məni can evimdən buran ayrılık. Səndən can cövhəri uman ayrılık. Aman ayrılık, yaman ayrılık. Aman ayrılık, yaman ayrılık. Benden can cöhperim uman ayrılık. Ay, mercan evimden vuran. İnanmışam, sənə mən güvənmişəm. Sənə mən inanmışam, sənə mən güvənmişəm. Mən ona inanmışam, mən ona güvənmişəm. Mən ona əl açmışam, ondan eşq dilənmişəm. Niyə ona könül verib, niyə onu bəyənmişəm? Niyə ona könül verib, niyə onu bəyənmişəm? Daha mən yorulmuşam, daha mən tükənmişəm. Daha mən yorulmuşam, daha mən tükənmişəm. Ona deyin ki gəlməsin, məni bu halda görməsin. Ona deyin ki gəlməsin, məni bu halda görməsin. Onu görüm mənim kimi, sevib amma sevilməsin. Onu görüm mənim kimi, sevib amma sevilməsin. Ona deyin ki gəlməsin. Daha mən yorulmuşam, daha mən tükənmişəm.
daha mən yorulmuşam, daha mən tükənmişəm. Ona deyin ki, gəlməsin, məni bu halda görməsin. Ona deyin ki, gəlməsin, məni bu halda görməsin. Onu görüm mənim kimi, sevib amma sevilməsin. Onu görüm mənim kimi, sevib amma sevilməsin. Ona deyin ki, gəlməsin. Ay, ona deyin ki, gəlməsin. Ona deyin ki, gəlməsin. Ona deyin ki, gəlməsin. Bəli, qarğışlar rubrikasından növbəti toplunu sizə təqdim etdik. Qarğış təqdim. Onu mənim günümə qalsın. Onu mənim kimi əziyyət çəksin. Bəli, bu qarğışın hələ belə deyək yumşaq forması idi ki, qarğışın deki var. Alqış eləyirsən, alınmır. Alqış eləyirsən, alınmır. Amma qəşəng idi. Mənim, deməli, Pərviz oxuyur. Bir dəqiqə, mən indi. Yox, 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 yox. Türkanı göstərim. Orada deyir ki, sənin üçün nə bilim, neynədim. Bu, sən nə əl qatmışsan özümə? Bir belə eləyir, bir belə eləyir. Mənə deyirdi, qarğış belə... Niyə sənə, niyə mən sənə? Zarafat eləyirəm, sadəcə olaraq o obrazda özümü göstərəm. O obrazda öldürdü özünü. Mədənət xanım, bu arada çox qəşəng arıqlamısınız və o qədər gözəl görsənirsiniz. Bu başlayandan bu arıqlamaq kökəm. Diyyətə olursam. O qədər gözəl görsənirsiniz, maşallah. Yemirəm də, yemirəm. Yeyən kimi kökəlirəm. Maşallah. Yəni, yeyirəm, bir dəfə yeyirəm. Pərviz oxuyur fikrim əslində. Sən mənim canım. Pərvizlədə, amma gözüm sizdə. Ay, efirdə yenə də kök düşürəm. Mən harasa gedəndə, deyirlər ki, aa, sən nə balaca malaca, arıqsan. Hələ belə libaslar məni. Eb yox, yeni mövsümdə gör nə olacaq. Könül xanım, nə vaxt gedirik o trükları çəkməyə? Könül xanım. Sirkdəki trükları, ora təmirdədir sirkimiz, bizim Bakı sirkimiz, Bakı Dövlət Sirki, buradan Nahid müəllimi də salamlayıram. Yeni mövsümdə Mətanət orada bir açılışlar eləyəcək, biz gedim onu çəkəcək və Mətanətə ki, həmişə deyirlər, ay getdi, nə bilim, neynədi, neynədi, aparıcı göydən də tullanmağı bacarmalıdır, paraşütdən də. Məni də apararsınız. Apararam. Apa, kim istəyir, Pərviz gəlmək istəyirsən? Gedək tullanaq. Həqiqətən maraqlı bir şey eləmək istəyirəm. Göyə qalxmaq asad, düşəndə ehtiyatlı olar. Ehtiyatlı ol, göyə qalxmaq. Ay, sağ ol. Min şükür Allah ki, göydəyik biz, dəmin. Hə, elədir, elədir. Hələ emmək fikrimiz yoxdur. Məni çıx. Niyə elə deyirsən özünə? Məni çıx. Sən yüksəklərdəsən. Məni çıx. Sən bir dənəsən. Aha, aha, aha. Deyirəm, bəlkə tezə duet yazar. Niyə yazmırsan? Doğrudan niyə yazmırsan, Pərviz? Təbii gəlmir. Qələmin ə quzu kəsim. Bax, gör neçə qələm var burada. İndi oxuduğum mahnı da yəni bədahətən olan idi. Mən bunu eşitməmişdim və bilmirəm kimindir. Aha. Üç dənə qələm. Birini mənə verərsin. Ay, sağ ol. Yaz nə qələm. Mən bunlarla yazmıram. Nə ilə yazırsan? Markerlə. Mən bunlarla həqiqə hesab eləyirəm. Ay, Pərviz. Ay, Can. Ay, Can. Bax, son zamanlar bizim meyxanaçılar ümumiyyətlə solo ifaya keçib o sözsüz ki, əslində yaxşıdır, normaldır. Bir gün gələcək, hamı oxuyacaq. Qoyuxsunlar da. Əvvəl Pərvizi qəbul eləmirdilər də, indi artıq özləri oxuyurlar. Ona görə heç vaxt, heç vaxt demək olmaz. Heç vaxt demək olmaz. Muğam da oxuyurlar. Qəbul edirsən mi muğam ifaçılar? Əcəb eləyirlər, oxuyurlar. Sən də oxuyursan, də qəşə yavazın var. Mən də oxuyuram və Boğazlar edirsən. Ümumiyyətlə, mənim ən çox sevdiyim muğam janrıdır. Kimi daha çox edirsən? Uşaqlıqdan mənim taylarım o, nə bilim, türeski, xarici mahnıları qulaq asanda mən muğamata qulaq asırdım. Çox sevirəm. Düzü, bacarmasam da muğam oxumalı. Heç bacarmırsan. Yox, heç bacarmıram. Özümə görə zümüzümə eləyirəm. O zümüzümə də hərdən eləyəndə deyilər ki, nə bilim, bəziləri bəyənmir, tənqid eləyir. İnan, səs vecimə də deyil. Yəni, öz ürəyim istəyir. Orada mən də oxuyuram. Nə olsun ki? Ha, valla. Zümzümə eləyir. Son zamanlar bizim heç bir şey yəni. Zümzümə. Aha, görə nə? Haradan oxsa, şuradan oxursan, nə bilim, sidən. Hə, elə reyli. Bu notundan, bu notundan, bu notu. Aha. Pərviz bülbülə. Buradan mı oxuyaradan mı?
Qoy, qoy, sən başla. Mən yox. Sən başla. Mən inşallah ki, məhərəmlikdə muğam dərslərinə mütləq gedəcəm. Bəli, Babəklə danışmışam, Niftəliyə burdan əməkdar artisti salamlayıram. İnşallah ki, hə, muğam dərslərinə gedəcəm mütləq. Yeni sezondan məni qavalla görəcəksiniz. Bəli. Çox xahiş edirəm. Yeni sezondan hamısını bura gətirirsən. Mütləq. Çünki mən bütün toyu idarə edirəm və fikirləşirəm ki, elə bir neçə gün bundan öncə də bütün toyu idarə eləmişəm. O qədər evviyyəsi və eyni zamanda oradan olan qonaqlar razıdır ki, hətta şoka düşüblər ki, yəni Türkan xanım, siz bu qədərmi səviyyəli və gözəl toy idarə edirdiniz, Pərviz də oradadır. Bu gün ondan danışmışam, nə deyəcəm? Mən də ona görə artıq fikirləşirəm ki, muğamı da öyrənmək lazımdır. Hə, Pərviz bülbülə, dərsə getmədən muğamı öyrənim. Deyin çox zilə qalxma, Əliş. Hə, mən bazı zümzümə eləyirəm, ha, sonra başlamıyorum muğamı. Zümzümə eləyirəm. Düz de eləyirəm. Yox, elə var. Elə düz gedirəm. Sənə çox can dedim, ey can, can olub nə inəmişsən? Sənə çox can dedim, ey can, can olub nə inəmişsən? Demə canan özü ver, canan olub nə inəmişsən? Gedmişsən daima biganəni şad eyləmişsən. Gedmişsən daima biganəni şad eyləmişsən. Aşığın həsrət ilə viran olub nə eyləmişsən, nə eyləmişsən. Demə imkanım olan da səni yad eyləyərəm. Demə imkanım olan da səni yad eyləyərəm. O qədər fürsət olub, imkan olub nə eyləmişsən, anam, nə eyləmişsən. Bir dəfə mehmanım oldum. Bir dəfə mehmanım oldum. Ağzı min dəfə dedim. Güya sən gəlib mənə mehman olub nə eyləmişsən. Baba biz insanıqsa, baba biz insanıqsa, daima insanlıq edək. Deməsinlər bizə qoy, insan olub nə eyləmişsən. Yandır gina, gəl qolumu sındır gina,
ayağımı sındır yina, amma ürəyimə dəymə, sibləri tarım gəlir. Amma ürəyimə dəymə, sibləri tarım gəlir. Bağı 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 nigarım gəlir. Mən necə bağlanı çıxım, necə yarım gəlir. Mən necə bağlan çıxım, indicə yar gəlir. İndicə yarım gəlir amalım ey. Çox sağ olun. Biz bugün xoşbəxtdik ki Parvizin Parvizin keyfi yerindədir. Və mən nəyə sevindim? Dedi zümzümə edəcəm elə belə. Zümzümə nədir? Sabahdan başlayın. Bu nə muğamdır? Bu muğam. Yazın bax başlayın sabah. Biz toyda da eləyik. Sabahdan cəmaat yarım saat bizi toya dəvət eləyir. Birdən ki canlı oxumağa başladıq dayanmırıq. Yox, həqiqətən qəşəng oxudun da. Da nə istəyirsən ki? Belə də zümzümə elə. Gəl də mənlə gedərik bir yerdə dərslərə. Aha, səni dəvət eləyir. Muğam dərsləri. Duet. Hə, nə bilim? Dərsizə getmərəm. Elə zümzümə yaxşı. Zümzümə. Amma yox, belə deyək də, o şirinlik ki var, maşallah olsun musiqili bir qəzəli, qəzəli də bilirsən. Beynimdə nə qalıb? Mən neçə yaşım var idi? 16-17 yaşım var idi. Mən Azərbaycanda elə bir şey öz yaşıtlarım arasında Quran müsabiqəsi keçirilib birinci yerə çıxmışam o vaxt. Ərəbcə Quran oxumaqda. Yox, mərsə yox. Düz mərsə də olurdu. Hə, sadəcə oradan indi qalıb da beynimdə o şuuraltı. Ola bilər məsəl üçün özüm üzümə eləyəndə hardasa o avaza çəkər. Məsəl üçün ərəb dilini təmiz bilirsən? Təmiz oxuya bilirəm belə oradan buradan. Yəni anlayırsan bəl, amma oxuduğun. Hardasa. Hardasa. Kopmayınca yapışıp elinden kopmaram ben, bil ki senden yeryüzünde ne de göğyüzünde tapmaram ben. Bazı eşke baksan özden ama bazı şeyler anlaşılmaz. Hakiki sevgi, gizli sevgi daha orada burada paylaşılmaz. Sevmişem ki gelmişem ki sene koyma kalbim güssesin. Ben ölmüşem ki ölmüşem ki sene güsse gelsin neyse etsin. Sevmişem ki gelmişem ki sene koyma kalbim güsse etsin. Ben ölmüşem ki ölmüşem ki sene güsse gelsin neyse etsin. Sevmişem ki gelmişem ki sene koyma kalbim güsle etsin. Neyime gelmem ölmüşem ki sana güsle gelsin neyse etsin. Koyma kalbim güsse etsin. Ben ölmüşem ki
ölmüşəm ki sənə qüssə gəlsin, neysə etsin. Sevmişəm ki, gəlmişəm ki sənə qoyma qəlbim qüssə etsin. Mən ölmüşəm ki, ölmüşəm ki sənə qüssə gəlsin, neysə etsin. Sevmişəm ki, gəlmişəm ki sənə qoyma qəlbim qüssə etsin. Yəyimə gəlmən, ölmüşəm ki sənə qüssə gəlsin, neysə etsin. Sevmişəm ki, gəlmişəm ki sənə qoyma qəlbim qüssə etsin. Mən ölmüşəm ki, ölmüşəm ki sənə qüssə gəlsin, neysə etsin. Sevmişəm ki, gəlmişəm ki sənə qoyma qəlbim qüssə etsin. Yəyimə gəlmən, ölmüşəm ki sənə qüssə gəlsin, neysə etsin. Bu nə idi belə? Bu nə idi? Bu nə rəqslər? Bu nə performans idi? Pərviz müəllim, irəli gedirsiniz ha? Çox irəli dəsiniz. Hətta burada ayağınız büdrədi. Bax, bu cür formada arxaya getdiniz. Amma əlimi uzatdım. Amma əlimi uzatdım. Gözəl oldu. Əlimi uzatdım. Ki yıxılmarsan sən. O nə oynamaqlar idi? Hə, nə bir öyrənmişəm dəzən. Aa, deməli sən elə muğamada get. Rəqsi qəşəng bacarsan, amma peşəkarlarla da bir az belə bəzi trüklar, nə bilim, bəzi bir şeylər eləsən pop kraliçə olacaq. Sirkə gedəndə xəbərlə trüklar. Mütləq. Sirkə gedəndə mütləq aparacağam səni. Mütləq, mütləq. Gördüm göydən dullanır. Ay Pərviz, bu nə gözəl mahnıdır. Kim yazıb sən? Neçə ilin mahnısıdır əslində. Neçə ilində, amma bunu çox oxumamış. Həmişə oxuduqlarınızı oxuyursunuz. Bu biraz böyle fərqli tərzdədir. Mən bu mahnının qədrini bilmirlər də elə. Bilməz də, bilməyəcəklər, bilməyəcəklər, bilməyəcəklər. Söhbətlər var hep mahnılar. Çox, hey, çox. Musiqi, söz, hamısı özün. Hamısı, Türkan'dan başqa hamısı mənim. Sən bilirsən sətir altı sözlər çıx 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 elisən sonra da desən ki hamı belə düşünür, hamı belə yazır. Belə eləmə. Mən deyə bilərəm də onu Türkanla mən zarafat edirəm. Deyirəm o onu həzm eləyir, mən həzm eləyirəm. Başqası. Çünki biz dostuq. Bilirsiniz elə insanlar var ki onlar xoflu, xoflu necə deyilir? Hə, deyir xain xoflu olar. Xain xoflu, xofludurlar da. Yəni nələrsə fikirləşməyə, fantaziya qurmağa çalışırlar. Amma elə deyil. Doğrudan da biz əsl dostuq neçə ildir artıq. Eyni zamanda duet ortağıyıq. Və fikirləşirəm ki, o boş-boş danışanlar özü üçün danışırlar və heç fikir vermək lazım deyil. Ancaq irəli gedib yeni-yeni duetlər yazıb, gözəl rəqslər öyrənib, kliplər çəkmək lazım. Ay, sağ ol, bax, gözəl rəqslər. Klip demişkən, bir ara belə arada Doğuşla kliplər, klipin oldu, yenilik oldu belə. Nəsə bir Doğuş bəylə əslində neçə il bundan öncə olan duet idi. Sonra Adil Qaraca ilə ifa elədim. Adilənə, yaxşı insandır. Biz dostumuzu salamlayıram, çox yaxşı insandır, çox gözəl də səsi var. Adil Qaracanın oxudum dueti, son oxuduğum. Aha. Ondan sonra yadıma gəlmir. Ha, bir də qızlarla, Şəbnəm, Zeynəblə, onlardakı mənim canlarımdır. Şəbnəmlə yenə dostluğun davam edir. Hə, əlbəttə. Davam edir. Mən fikirləşirəm ki, artıq bir də görürsünüz, üç qız otururuq, söhbət eləyirik. Zeynəb, Şəbnəm, mən. Deyirik ki, valla bizim bu dəqiqə dost itirən deyir, vaxtımız deyil. Artıq yaşımızın üstə yaş gəldikcə insan o deyir, mükəmməlləşir, beyni hardasa, o zehni, əvvəlki zehni olmur. Fikirləşirəm ki, o dava qırğın o heç vaxt ola bilməz. Öz aramızda da olsa belə o heç vaxt qırağa, kənara, efirə yansımaz. Dava qırğın demişkən, ana ilə barışdın mı? Yox, mama yaxşı adamdır. Mamama qurban olum, mama bütün anaların əllərindən öpürəm. İki aydır anamla atam artıq yoxdurlar, Gəncədədirlər. Aa, Gəncəyə gedirlər. Gəncə şəhərindədirlər, bəli. Orada neçə illə onlar istədiyi arzunu yerinə yetirdim və onlar üçün ev aldım, hədiyə elədim. Bugün iki aydır ki, artıq mama ilə papa orada ev təmirinin üzərindədirlər. İnşallah hazır olsun, hər birinizi qonaq aparacaq. Mən belə başa düşüm ki, orada yaşayacaqlar onlar. Əslində mən inanmıram orada yaşayacaqlar, çünki onlar heç vaxt məni, bacımı tək qoyub, heç vaxt, hə. Ona görə, amma bu yayı inşallah ki, demək olar ki, orada olacaq. Həyat evidir, bu yayı Gəncədə olacaq biz ancaq. Aynı, bu yay Gəncədəsən. Bəli, bu yay Gəncədə. Yəni, başqa ölkə. Gəncədə, bir də burada bağda.
Aa, başka ölkəyə getmirsən? Bu il heç bir ölkəyə getməyəcəm. Niyə belə qərar verdin? Çünki pulum az. Aydır, çünki pulum az. Çünki təmir doğrudan işlərini. Da yəni evin təmiri Siciliyə və getdi. Bütün belə deyim, hər bir şey mənim üzərimdə olduğuna görə fikirləşirəm ki, artıq bu il o əlavə deyir ki, o xərcləri eləmiyim. Bəs dosta zəng etsəniz, bəlkə dostum getsə mən də gedərəm. Maldiv adalarına aparacaq, hə, Pərviz? Çətin zəng çatan ona. Hayır, hayır. Özüm Maldivdə olacaqsa roaminglədir, çətin zəng çatan. Hazır cavaba heç kimin deyir, cibinə söz üçün girməz. Əslində, belə deyək də, kiminsə sözünü elə gözəl düzəldib ona yenidən qaytaran bir insan. Bravo sənə, zəng çatmayacaq. Deməli, bugün biz bir neçə belə deyək də aparıcı geyim, qrim otağında nəsə toylardan söz düşdü və hamımız indi aparıcılar müəyyən vaxtlarda bura efirə çıxan və bu nəslin, yəni Türkanın ətrafında olan belə deyək də xanım müğənnilər arasında belə deyək də bir mini reyting keçirdik. Kim nəyi necə idarə edir? Toydan gedir. Toyu oxumaq çox çətindir, canlı. Ola bilər ki, 1-2 fonoqram olsun. O da ki, normal bir şeydir. Amma birinci yerə sən layiq görüldün. Çox sağ olun. Çünki buradan Aytəkin Nərdanova ilə elə mən belə qərara gəldim. Birinə dedim ki, eyni notdan oxuyur bütün toyu, qulağımı yumuram. Eyni notdan bütün mahnını oxumaq bu biabırçılıqdır. Bütün mahnıları mən onu qəbul edə bilməm, çünki həqiqətən beynimə daxil olur. Çünki başqa not bilmir başqa not görə. bilmirəm, amma eyni not boğur məni. Kimisi 2-3 mahnı oxuyur, yorulur, keçir digər fonoqramlara, amma Türkan Aytəkin də təsdiqlədi, mən də bütün toyu canlı ifa edir. İndi görün, üstəlik muğamı da öyrənsə, Babəki də buradan salamlayıram. Babək müəllimin bravo olacaq. Həqiqətən gözəl. İnşallah ki, yəni elə bu yaxınlarda olan bir neçə gün bundan öncə olan toyumuzda Babək də orada idi. Pərviz, Aytəkin hər birini salamlayıram və inanın ki, o qədər rəngarəng toy keçdi ki, Mehman Şamaxlını da salamlayıram. Meyman bizim dəstənin ansamblının rəhbəridir. Və o qədər gözəl şən yəni necə belə deyim də, əlimizdən gələni eləyirik ki, doğrudan da ev yəsi pul verir. Cəmaət əziyyət çəkir, pul verir. Mən sadəcə olaraq bilsiniz necədir, o bəzi məsələn tamaşaçılar var ki, bəzi məsəl üçün toya dəvət edənlər var ki, mən onlara belə baxıram ki, yəni necə oxuya bilməyənlərə siz 6000, 7000, 8000 verə bilərsiniz? Necə o ola bilər yəni? Düzdür, ondan sonra ikinci dəfə onları toya dəvət eləmirlər artıq o toydan sonra. Amma biz fikirləşirəm ki, mən daha da genişləndirim repertuarı, daha da o verilən pula belə deyim, layiq olum. Hər kəsin yolu açıq olsun. Daha çox bölgələrə dəvət alırsan toya, yoxsa Bakıda daha çox Bakıda olur? Bakıda da olur, Gəncədə bölgələrdə də olur. Hə? Olur. Daha çox Gəncədə də olur, bəli. Aha. Ondan sonra Lənkəran Masallı zonası salamlayıram. Aha. Sonra Şirvan, Quba, Qusar. Quba, hə. Bəli, daha çox orada, amma Bakıda da. Yəni, amma bir vaxtlar daha çox sizi görürdük, Rusiya ikiniz gedirdiniz. İndi çox də hal-hazırda elədi. Elə bir həftə olar ki, biz bəli, Rusiyadan gəlmişik toydan. Rusiyyətdən, hə, Ardan Rusiyyətdən. Mən ardası 4-5 toy oxudum orada, 2 toy Pərviz oxudu. Belə, şükür, yaxşıdır hər şey. Min bərəkət. Uşaq saxlayıram mən, nə bilim. Kimin uşağını? Bacı uşağı, bacı, evdəkilər, belə. Yəni, bütün evin yükü sənin çiyinlərində. Bəli, min şükürəm, elə şadam ki. Çünki onların ruzusuna görə Allah mənə ruzu verir. Oğulsan, oğul. Çıxsan. Gəl bir dənə mahnı oxu, ay oğul. Can, sizin kimi də, bütün yükü çiyinimdə siz də elə. Gecələr kimi zülfün qaradı, həsrət
olsa saçının ətrini yanaram. Göydə günəş, gör üzünə gör səhər odlanaram. Neyinim axı, yerə göyə sığmayan eşkimlə səni yerə göyə qıskanıram. Gəlməsən, yaşı gözlərimin durmadan axacaq. Tutmasan, tutub əllərimi özgəsi sıxacaq. Gözlərim, məni tərk etdiyin ozunu yollar gecə gündüz baxacaq. Səni küləkdən soruşdum, ah çəkib qəmli nəğmələr qoşdum. Səni dənizdən soruşdum, bir həzinliklə dalğalar coşdum. Səni yetəndən soruşdum, kimsə bir cavab vermədi, könül odlara tutulur. Mahnının adı belədir. Söz, musiqi, hamısı Pərvizin. Bəli, söz, bravo. Musiqi Pərvizin və bir gün efirlərin birində aha. Pərvizə xəbər eləmədən ki, mən bu mahnını oxuyacam. Dedim ki, dedilər bir yerdə qonaq Pərvizdən. Dedim, qoy ona bir sürpriz eləyim. Axtardım köhnə mahnılarından, elə bunu Səni Küləkdən soruşdumu tapdım və getdim tez bir zamanda, bir gün içində aranjman, hər bir şey oxudum və elə verilişə mənə dəvət eləyəndə Pərviz artıq verilişlədir. Bu mahnı ilə gördüm, aha. Belə verilir. Yəni, İndi də elə elədir. Tanış gəl, aranjman dəyişib, bax, aranjman dəyişib. Gəl, tanış gəl, mənə sonra oxudum. Gördüm ki, xoşu gəldi. Gözəl mahnıdır. Halal xoşun olsun. Halal xoşun. Yeri gəlmiş ki, Rusun bir məsəli var, deyir, služba, služba, družba, družba. Dostluq ayrı, əlbəttə iş birliyi ayrı. Belə bilirəm ki, Pərvizin çox sözlərini, mahnısını belə deyək də sənə təqdim edib. Yəni, burada maliyyə məsələsi var, yoxsa elə sırf dostluğa xatir, yəni neçə əsərini oxumsan da? Mən açıq bir şey deyim. Pərviz bir Yo, bu günə kimi duetlərimiz, neçə dənə duetimiz varsa, bu günə kimi neçə dənə bir yerdə işbirliyimiz, mahnımız varsa, onların heç birinə mən bir manat maddiyyat xərcləməmişəm. Aranjmana kimi, alətlərin yazılmağı, hər birini Pərviz bülbül eləyib. Bəs belə oxuyanda solo ayrıca? Belə artıq özüm ayrı, aranjman eləyirəm, onun artıq özüm pulunu verirəm. Yox, Pərvizə. Yox, Pərvizə yazdığı musiqi sözlərinə görə. Yox, heç vaxt məndən ona görə pul alma. Mahnı, bir dənə, iki dənə mahnı var. Biri bu mahnıdır. Bir də deyəsən, ürəyimdir mənim, axı aşıqam. Hə, axı aşıqam. Neçənci ilin? Hansı vaxtı? Neçənci ilin, axı aşıqamdan sonra. Hansı vaxtı? Axşam vaxtı. Axşam idi, gün orta idi, hansı vaxtı idi? Deyirəm, göz nəfisdə oradan da çox pis şeydir. Axı aşıqamı yazdı Pərviz və mənə. Biz studiyada onu belə balaca bir çəkiliş elədik. Sonra mən onun klipini çəkdim. Heç klipim bir neçə gündən sonra artıq ərsəyə gələcək, çıxacaqdı, işıq üzü görəcəkdi. Mən getdim, yox, mən getdim, qəzaya düşdüm. Keçmiş olsun. Hə, ondan sonra elə xəstəxanada olanda mahnı işıq üzü gördüm. Yox, o bəhanədir. Allah göstərməsin, yazaram. O bəhanədir, boğaram səni. Gözəl vaxtı. Lotariya, Azər Lotariya, baxın. Kim utsa, üçümüzün arasında yarı böləkdə. Necə olmasa, bizi də baxım, görün edin.
bu bürəyimə dərdim alacam. Yadıma düşüb olayla yanacam. Götürüb o qəmi gəldim alacam. Qəmin alovuna qoyma yanacam. Ey əziz anam, mehriban anam, məni sənin qədər kim anlayar? Halıma yanam, mənim öz anam, ürəyi qəmin kədər kim anlayar? Məni sənin qədər kim anlayar? Nə dostlarıma, nə sevgilimə demədiyim qəmi sən nə deyim? Yanır ürəyim, axı neyləyim? Anacan, hər şeyim sən, hər şeyim sənə fəda, varımsa verməyim. Sənə fəda varımsa verməyim. Ey əziz anam, mehriban anam, məni sənin qədər kim anlayar? Halıma yanam, mənim öz anam, ürəyi qəm kədər kim anlayar? Məni sənin qədər kim anlayar? Mahnı idi Pərviz. Sənə təşəkkür edirəm. Qurban bayramında analarımızı, atalarımızı da hə. Mikrofon zəhmət olmasa. Nə vaxt yazmışsan bu mahnını? 4-5 il olar. 4-5 il olar. Ananın adı nədir? Buradan bir salamlayım ananı. Mən anamın timsalında bütün anaları salamlayıram. Hər bir kəsin Qurban bayramı mübarək olsun deyirəm. Və bütün anaların önündə baş əyirəm. Niyə görə? Çünki mən nədənsə belə bir bizdə adət halına çevir bu nədir? Bizdə qızlar deyir, ataya bağlı olurlar. Oğullar anaya bağlı olurlar. Həmişə elə olub. Allah bütün analara can sağ versin, dünyadan köçənlərə rəhmət eləsin. Mən öz anamın timsalında bütün analara həsr edim bu mahnını. Qurban bayramlarda mübarək olsun, duaları qəbul olsun. Öpürəm sizi, bayramınızı təbrik edirəm və çox bəyəndim mahnını. Mənə maraqlıdır. Bax, yanında mı qalır, yoxsa necə? Ayrı yaşayırsınız? Xeyr, mən ayrı yaşasam da mən bütün günü fikrim, nəzərim üstündə deyəm. Elə bir şey, özüm, biraz anam gəlib Bülbülədə qalırlar, Bülbülə kəndində. Aha. Özüm şəhərdə qalıram, amma fərq eləmir harada qalıram, nə edirəm. Hər gün danışırsan. Hər gün xəbər tuturam və öz nəzarətim, yəni üstündə. Ananın üstündə. Amma mənim ürəyim gedir Eldar əmi üçün. Aha, Eldar əmi, Pərvizin atası da. Onun da ürəyi sənin üçün gedir, yəni xəbərin olsun. Mən hanımı da salamlayıram, bayramlar mübarək olsun. Eldar əmi möhtəşəm bir insandır. Yəni, doğrudan da mən Eldar əmi ilə qarşılaşanda elə bilirik ki, elə bir iki kişi danışır bir-birinlə. O qədər yaxın, o qədər səmimi. Allah can sağlam versin. Bu yaxınlarda da əməliyyat oldu. Min şükür ki, sağ salamatdır. Hər şey gözəldir. Mən də Salihətin kişini salamlayıram. O da sənə çox. Sənə anan salamlayıram. Allah var eləsin. Hə, deməli, biraz əvvəl, deməli, Türkanına bir mesaj gəlir telefonuna. Deyir, 100% atamdır.
Deyirəm, nə bilirsən ki? Deyir, atam hər saniyədə bir mesaj göndərir mənə. Özünə nə mesajı? Və videolar. TikTok-dan girir videolar. Qızıma ait nə qədər mahnılar var. Tapır hər gün səhər-səhər. Yükləyir. Mənə qurban olaram mən. Ata üçün darıxmısan? Allah can sağlığı versin. Allah. Doğrudan Allah Taala heç bir evi böyüksüz eləməsin. Böyük olan evlər ruzlu, bərəkətli olur. Amin. Böyüyü olmayan, belə deyim, dünyasını dəyişənlər də Allah rəhmət eləsin. Amma doğrudan da ata-ana insana yandığı kimi heç kim yəni yanmır. Yəni. Bala, bacı, qardaş da hər kəs özünədir. Özünə görə, bəli. Qurban bayramı günüdür. Məsəl üçün, bu həftə ərzində gedin, baş çəkin, qəbir üstə gedin, doğmalarınızı ziyarət edin, həqiqətən. Bir dəfə gəlir də. Deyir, həyat yoldaşı tapmaq olur. Amma anadan, atadan həqiqətən yoxdur. Və istəyir neçə yaşımız olsun, onların xiffətini çəkirik, onlar üçün darıxırıq, bu realdır. İndi hərənizə bizim əməkdaşlar Türkana 5 sual yazıblar, Pərvizə isə 10 sual. Beləliklə, bəyənmədiyim mahnını Türkanın xətrinə oxuyarsan mı? Türkanın xətrinə də, Türkan ama deyir ki, mən bəyənməsəm, Türkan da çox xətrə deyməz, deyər oxumam. Deyər oxuma. Əgər bəyənməsən, aha, mən oxumaq istəsəm də Türkan deyər oxuma. Bir gün qulağını çək Türkan. Al qulağını çək dedim. Mən də oxuya bilmirəm. Sual gəlir çünki. İşdir şayət də Allah eləməsin. Aha. Türkanın belə deyək də indi səsi batsa, yeni duet ortağın kim olar? Allah eləməsin, batsın səsi. Aha. Allah eləməsin. Mən bilmirəm, mən... Belə bir sualdır ki, qəbulana bilər. Və olmaya da bilər. Olmaya da bilər, amma ki... Olmaya da bilər, ola da bilər. Kim? Mənim adımı çəkdə heç olmasa. Onda mən məsləhət görərəm ona. Oo. Hə, valla məsləhət görərəm, ha. Demərəm ki, oxu. Nə bilim, baxaram ki, kimdə daha yaxşı çörək var və Pərviz oyla oxusa çörəkli olacaq. Onu deyərəm. Çörəyə qaçan deyiləm mən, düz o öz yerində, amma... Bu da bəyək ki, pul biraz... söhbətinə döndü, puldan xoşum gəlir. Niyə qaçmırsan çörəyə? Çörəyə yox, niyə görə? Biraz mən yazdığım mahnılara, oturum duetləri, biraz laf belə başqa cür yanaşıram da, yəni. Ha. Bax, görürsünüz, adi bir-iki dənə bizim oxunmayan Türkanla duetlərimiz vardı, indi eşidirsiniz, deyirsiniz, gözəl mahnıdır. Əslində, onlar nə bir toyda oxuyuruq, nə çox yerdə oxumuruq. Oxumursunuz, yox. Amma biraz özüm xoşum gəlirdi, öz istədiyim kimi yanaşanda, öz məhsuluma. Duet ortağın olmayacaq, o da kimi məsləhət görsə. Kimi məsləhət görər, oxuyaram da. Məsələn, bax, kimdə kimi tuta bilərsə? Şəbnəmi, Zeynəbi? Ola bilər. Yəni, mənə yaxın kimlərdirsə, onlar ola bilər. Aha, aha. Qonşuğuzlar. Hə, tutaq ki, bir toydan Pərviz böyük məbləq alıb. Allah eləməsin. Türkan desə ki, Allah eləməsin, nədir? Bu pula qarşı niyə belə qıcıqdı? Bunu kim görür? Deyir, məsəl üçün də Türkan deyir ki, ay Pərviz, qoy bir dəfə bunun hamısını mən götürüm. Sən götürmə də. Razılaşarsan. Niyə razılaşmıram? Qırğın düşdü. Qırğın düşdü. Abı baş... Sonra razılaşaram, sonra indi toylar var da. Qabaqda toylar var da. Aha, pul elə bir şeydir ki. Türkan məclislərin birində sözünü kəssə və yaxud da ki, səninlə sərt danışsa nə edərsən? Lab, tıxtı xanıma döndü. Acıqlandırsam səni. Nə elə döyərsən məni? Nə edərsən? Xanımlığına bağışlayaram, jəst eləyərəm. Amma sən də sərtsən, ha? Sən də o üzü və o tərəfi görməyək. Bizim mən açıq bir şey deyim. Pərviz biraz altdan alır, amma mən deyəcəm. O siz dediklərimiz bizim başımıza gəlibdir. Dəfələrlə olubdu, amma sakit yanmışıq, girmişik toyumuzu ifa edib çıxmışıq. Hirsimizdən ikimiz də maşına oturub çıxıb getmişik. Yəni, müzakirə bir eləmək. Ola bilər verilişdən sonra da eləmişik. Ola bilər verilişdən sonra. Türkanın hansı xasiyyəti xoşuma gəlmir? Salam ələyim. Əcəb yerdə axşamladıq. Aha. Salam ələyim. Denən, denən. Biraz məndən, məsələn, bəzi repertuarında, bəzi mahnılarında məsləhətləşmir. Məsləhətləşmir. Məsləhət almalıdır ki? Alsan bəlkə daha doğru olar. Daha yaxşı olar. Məsəl üçün, mən söz işinə baxıram, nə barə edirəm, yəni demirəm sözün sahibiyəm. Ola bilər, elə bir yerdə xeyrim deyə bilər ona ki, hansısa oxuduğu bir mahnıda, oxuduğu bir nəsə ifada xeyrinə olar da, yəni bəzən onlara görə, belə başqa heç bir şey Türkanı Allah saxlasın, normal. Türkana görə kiminləsə dava etmirsən? Xeyr. Dava deməzdim, yəni məsəl üçün müəyyən olub, el şənliyində olub, görmüşəm, yəni bu xanımdır da başqa cür.
nəsə danışırlar, ya toya görə, bilirsiniz də, nə barədə görə. Orada müdafiəsinə dayanmışam və kesib qabağa sözümü demişəm. Hə, düzdür. Müdafiə etmişsən, normaldır. Səncə, Türkanı nə əsəbləşdirə bilər? Mənim danışığım. Sən nəyin? Necə danışığını? Necə danışığı, nə əsəbləşdirə bilər? Arada düzdür, biraz çox danışır. Əsəb gəlir. Çox, çox danışmaq bilirsiniz nə dedi? Bax, mətan, mən Türkanın dəfələrlə özünə demişəm ki, biraz deyingənəm. Nə barədə deyingənəm? Yəni, məsələn, Türkana ola bilər mənlə çox oturub həm söhbət olmaq sərf eləməz. Niyə görə? Aha. Çünki mən biraz iş barədə deyingən adamam. Və bir şey də var ki, insan kimi için deyinər. Sevdiyi insan üçün. Çox istədiyi insan üçün. Yəni, o mənim üçün vacib olmasa, mən niyə deyinim, niyə danışım, mən də deyib gülərəm, oturaram ondan bundan qeybət eləyərəm, danışaram. Qeybət bizlik deyilir. Məsəl üçün deyirəm, öz payıma deyirəm. İndi keçdik Türkanam. Kimsə sənin yanında Pərviz haqqında xoşa gəlməz söz danışsa, necə reaksiya verərsən və nə deyərsən? Mən ümumiyyətcə deyirəm ki, yəni danışmayın, söhbəti bağlayın. Və durub çıxıb gedirəm əmin yerə. Durub çıxıb gedirsən. Eləmişəm, çox oldu. Yəni, demişəm ki, bilirsiniz necə, deyirəm, insan ideal ola bilməz ki, hər kəsin pisi də var, yaxşısı da var, amma yəni ehtiyac yoxdur mənim yanımda danışmağa. Aha. İkinci sual. Sənə təklif gəlsə ki, bütün xərcləri qarşılayırıq. Özünə duet ortağı seç, Pərvizi yenə seçərsənmi? Bəli, bəli. Bəli, bəli. İki dəfə bəli. Bəli, bəli. Heç olubmu ki, səni toya dəvət edəndə deyiblər ki, Pərvizi özündən gətirmə tək gəl. Yox, toyları özüm danışmadığıma görə. Hə, o şeylə qarşılaşmamışam. Amma, yəni, toy yiyəsi yıxsa, məni istəsə Pərvizi gətirmə niyə desin ki? Yəni, istəsə Pərvizi də deyəcək, istəməsə deməyəcək. Və sonuncu sual. Pərvizi səncə nə kövrəldə bilər? Çox toxunur ona hər şey. Valla, mən onu ağlayan görməmişəm. Kövrələn və ağlayan görməmişəm. Ancaq mənə elə gəl ki, valideynləri baxımından nə isə bir problem olsa, Allah eləməsin. Allah eləməsin. O zaman, hə, haradasa... Amma mən nədə hiss etmişəm? Pərvizin hətta bir az əvvəl o sevgi haqqında deyəndə sən qəhərlənirsən. Sən sevgi şiirində qəhərlənirsən. Artist deyilirəm. Valla, aktyorluq. Artist, dur. Dur. Artist, dur. Arsızlıq eləmirəm ki, əsas. Duyetimiz var yenə Pərviz və bizim Türkan. Buyurun əzizlərim, buyurun. Səhərdən gözüm çaqqının saatındadır. Qoy, oxusunlar görün, gözümə deyişdi parıltısı. Evin divar saati deyək. Sən mənim canım bir dənə baxım çaqqı. Bu, brilyantdı. Eyrəyim sən ayala, dükkasım uşağam deyir, nə brilyant. Gəlsin duyetimiz. Seni sevirəm. Mən də səni. Seni sevirəm, dəliyəm, gülməliyəm. Tazdı mənə, mən elə ölməliyəm. Sevirəm, dəliyəm, gülməliyəm. Tazdı mənə, mən elə ölməliyəm. Mən də səni sevirəm, ay ürəyim. Sən dəlisən, mən də bir cür dəliyəm. Qısqanıram səni həm xanələrə, meyli olan meyəmək xanələrə. Bilseydim əgər sənə bağlanmaz idim, ateş nə düşür, alışıb yanmaz idim. Mən
Səni sevirəm, dəliyəm, gülməliyəm. Azdı mənə, mən elə ölməliyəm. Mən də səni sevirəm, ay ürəyim. Sən dəlisən, mən də bir cür dəliyəm. Qısqanıram səni həm xanələrə, meyli olan meyəmək xanələrə. Bilseydim əgər sənə bağlanmaz idim, ateşinə düşüb alışıb yanmaz idim. Sevirəm, dəliyəm, gülməliyəm. Azdı mənə, mən elə ölməliyəm. Mən də səni sevirəm, ay ürəyim. Sən dəlisən, mən də bir cür dəliyəm. Mən səni sevirəm, dəliyəm, gülməliyəm. Azdı mənə, mən elə ölməliyəm. Mən indi analiz etdim ki, niyə sizin duetlər sevilir? Çünki siz onu, belə deyək, çıxıb sadəcə mahnı xətrini oxumursunuz. Bir mini tamaşa göstərirsiniz. Bu çox ona görə sevilirsiniz belə. Ona görə. Mən belə başa düşdüm. Bu cür analiz Əslində etdim. Əslində biz düzünü eləyirik. Hə. Yəni, ifanı təqdim eləmək məsələsi var. Hə, onu təqdim eləyəndə gerək olduğu kimi eləyəsən. Adi bəyəqlər dedim, mən şeir deyirəm, qəhərlənir sizə. Yox, məsələn, siz məsələn, özünüz də aktrisi olursunuz da tamaşada. Mən elə rollar verirlər ki, onu siz o obrazda onu təqdim eləməlisiniz, onu yaşayıb təqdim eləməlisiniz. Əslində bizdə də belədir. Görmürsünüz, bütün Adibə xanəndə olsun, nə bilim, müğənnə olsun, rep deyən olsun, axırda hamına artist titulu verirlər. Əməkdar artist, xalq artisti. Yəni, artistlik önəmlidir. Buna artistlik deyirlər də, yəqin ki. Sözsüz ki, bələ, onu bacarmalı təqdim eləmək üçün artistlik çox önəmlidir. O mimikalarla, hərəkətlərlə mahnını olduğu kimi təqdim eləmək lazımdır. Yəni quru-quru. Hə, quru-quru alınmır. Hə. O duetdir, duet çox. Mən də ona görə deyirəm ki, biz digər duet ortaqlarından birinciliyimizə görə bu şeylərə görə sevilirik. Bütün hər bir şeyi deyir ki, yarımçıq eləmək olmaz. Bütöv şəkildə tamaşaçıya təqdim eləmək lazımdır. Təşəkkür edirəm sizə. Deyirəm ki, Xəzər axşamına gələsən, baxın da yazılışda burada görürsüz də Xəzər axşamı. Meyxana deməyəsən. Həli, həri. Aha. Deməyəsən də. Ola bilməz ki, bu cür avaz, bu cür gözəl səs, bu cür gözəl istedad aldı o biri mikrofonu. O biri mikrofonu görək nə dedi Pərviz bölə. Ömür bağı gül olsun, çiçək olsun, ürəyimizdə xoş arzu dilək olsun. Ömür bağı gül olsun, çiçək olsun, ürəyimizdə xoş arzu dilək olsun. Qurban bayramınız mübarək olsun, qurban bayramınız mübarək olsun. Dua deyək kəsilən qurbanlara, təbrik söyləyək bu müsəlmanlara. Allah qəbul eyliyə qurbanları, təbrik edək bütün müsəlmanları. Allah qəbul eyliyə qurbanları, təbrik edək bütün müsəlmanları. Gözəlliyi var bu bay.
bayramın səsində Bu bayram var Allahın ayəsində Kəsilən qurbanların sayəsində İnsanlar dua eləyir insanları İnsanlar dua eləyir insanları Allah qəbul eyliyə qurbanları Təbrik edək bütün müsəlmanları Şairin sözü təbrik eləyir Hamının görür gözü təbrik eləyir Pərvizlə Türkan özü təbrik eləyir Hər nə qədər vardısa heyranları Hər nə qədər vardısa heyranları Allah qəbul eyliyə qurbanları Təbrik edək bütün müsəlmanları Sağlam görüm bu milləti Qar pərvizin bu cür arzu niyyəti Ürəkdən
eləyirəm milləti. Ola bilər olmasın var dövləti. Əsas odur ki sağlam ola canları. Əsas odur ki sağlam ola canları. Allah qəbul eləyə qurbanları. Təbrik edək bütün müsəlmanları. Bu xalq dinləsin, hər bizdə öz arzularını söyləsin. Deyirəm Allah özü qəbul eyləsin. Allah yolunda verilən ehsanları. Allah yolunda verilən ehsanları. Allah qəbul eyləyə qurbanları. Təbrik edək bütün müsəlmanları. Çıxmaz yadımdan Qurban bayramı olub dur anadan Hələ qabaqda dur onun dövranları Hələ qabaqda dur onun dövranları Allah qəbul eyliyə qurbanları Təbrik edək bütün müsəlmanları Xəbərdar eləyirəm hamısını Mən də xəbərdar eləyirəm hamısını Allah açsın Rəşadın qapısını Rəşad dağının Allah aça qapısını Gələn bayram görməyə zindanları Gələn bayram görməyə zindanları Allah qəbul eyliyə qurbanları Təbrik edək bütün müsəlmanları Allah qəbul eyliyə qurbanları Təbrik edək bütün müsəlmanları Mən Rəşad Dağlı dostumuzun da ailəsini təbrik edirəm efir vasitəsilə. İnşallah gələn Qurban Bayramını evində, işində ailəsi ilə keçirsin. Allah yolunu açsın. Çox sağ ol Pərviz. Həqiqətən bugün elə Azərbaycan xalqına görə necə gözəl Xəzər axşamının tamaşaçılarına Pərvizdən qəşəng bir bayram təbriki oldu meyxana ilə və orada qəşəng bir belə qulağıma ifadə işlətdin, cümlə gəldi. Oğlun adı da İsmaildir. Qurban bayramında doğulduğu üçün elə İsmail adını verdin. Oğlum, adı Qurban bayramında doğulduğu üçün nəyə görə? Mən belə deyim, elə bir ki, o dünyaya gəlməmişdən öncə, hələ bir hətta deyim, bir iki il öncə. Aha. O yuxu görmüşdüm, demişdilər. İndi mən demirəm, bu yuxulara mən söykənmirəm, belə o xurafat eləmirəm özümə zalimi gedirəm. Sadəcə ürəyimə gəlmişdi də. Elə bir şey yuxuda mən demişdilər ki, oğlun olsa adını İsmail qoyarsam.
Elə oldu ki, gəldi, düz Qurban bayramında doğuldu İsmail. Dedim, hələ yəqin onun işarəsi bu olar, yəqin hələ adı da İsmail oldu. Yox, yuxuya inanmaq lazımdır. Yuxu elə belə gəlmir insana. Ola bilər, bəli. Mən efirdə elə şeyləri danışmaq istəmirəm, istəmirəm o tərəfimi göstərim. Yəni, mən biraz yuxularla yəni, inanıram mən elə şeylərə. Hətta mən sizə bir şey deyim, elə bir... Yuxum olmur ki, mənim gün ərzində nə baş verərsə, onun heç olmasa bir iki saniyəsində olsa, yəni ora biraz, bilmirəm, yox, türklər demiş, o takıldığımdan elədi, xəbərdarlıq bəlkə deyilir. Ola bilər, hə. Ondan ola bilər. Əslində, mən sənlə razıyam, çünki Allah yenə edirəm, ölənlərə rəhmət eləsə, mənim ümumiyyətlə yuxu görmərəm də, çünki narahat yatan bir insanam. Amma o bir anlıqda anam yuxuma girəndə, inandırım ki, həmin günü bir hadisənin baş verəcəyindən məni xəbərdar edir. Hə. Çox nadir halda görərəm anamı, amma həmin gün nəsə olur. Yaxşı bir şey demir, yəni deyir ki, bir pis bir hadisə olacaq. Həmin anda mən artıq onu sınamışam. Yəni mən də səhər kimi o qədər də bir belə də takılmıram. Bilmirəm, o neçə adamda olar bu, mən özümdə onu hiss edirəm. Mən elə bir gördüyüm yuxu yox ki, bilməyim yuxudur. Mən yuxunun özündə bilirəm bu yuxudur. Aa! Bilirsən ki, yuxudasın. Mən hər yuxumu bilirəm ki, bu yuxudur. Aa, o da bir maraqlı bir şeydir. Bu başqa mövzudur. Bundan sonra buna aid bir dənə veriliş. Aa. Yozaram. Artıq yuxum gəlir, bəli. Artıq belə deyək də, o vaxtı saat 9-da uşaqlar yatır deyə, bir spakonun uçum alışı var idi. Spiat istali. Bir dənə Türkan oxusun. Türkan indi oxuyacaq, hər birinizə təşəkkür etmək istəyirəm. Pərviz, çox sağ ol, əzizim. Sağ ol, bayramınız mübarək olsun. Türkan, bayramı mübarək əzizlərim. Yaxşı ki, gəldiniz. Sizin də bayramınızı təbrik edirəm. Necə belə gözəl illərə bütün komandaya uğur arzulayıram. Xəzər axşamı və əlbəttə ki, əziz tamaşaçılar, sizi sevirik, bilirsiniz. Və salam, yekunlaşdırırıq və Türkanın ifası ilə da heç nə, çamadanları yığıb çıxıb gedirik. Bayramınız mübarək olsun. Sağ ol, əzizim. Siz möhtəşəm xanımsınız. Yaxşı, sevirəm, sevirəm. Sevirsən mi məni? Bəli, çox sevirəm. Və bayaq da qeyd elədim ki, reklam arası ki, biz sizin verilişdə olanda doğrudan bir çox verilişlərdə, məsəl üçün, nadir hallarda bir yerdə oluruq, amma sizin verilişdəki olduq, Mətanət xanım, o sizin, bilməm, auranızdandır, gözəlliyinizdəndir. Yoxsa nədəndirsə, bu veriliş o qədər möhtəşəm alınır ki, doğrudan da gözəl bir gün. Sağ ol, çox təşəkkür edirik sizə. Var olun. Var olasınız. Musiqiçilərimizə minnətdarım. Atam həyatımdı, qolum qanadımdı, bir şirin canım var, yolunda fədadı. Atam həyatımdı, qolum qanadımdı, bir şirin canım var, yolunda fədadı. Varlığın bəs eyləyər mənim atam Dərdimin dəvasıdır, qəlbimin səfasıdır Dilimin duasıdır mənim atam Səsləsəm səs eyləyər, can əziz qızım deyər Varlığın bəs eyləyər